وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم. الحمد لله، الصلاة والسلام على رسول الله، أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله، أما بعد. فبزة تبركنا وشور يني بلنا لتبرك يدير Allah Resulü sallallahu aleyhi ve sellem'in ettiği dua ile dua edilip Barakallahu aleyhi ve baraka aleyhi ve cema'a beynekum fi hayr. Allah Teala bu izdivacı hayırlı, bereketli etsin. Allah Teala bu evliliği Allah'ın razılığına aparan bir yol etsin. Ve bu evlilikte ne kim hayırlar varsa Allah Teala hamısını onlar için yazsın. Ve hemşin Allah Teala'dan isteyerek ki Allah Teala onlara Allah'ı seven, Allah'a itaatte büyüyen zürriyet bahşeylesin. Her geçen insanın Allah katında ucalması, hayırlı olması, onun Allah'a olan sevgisine ve bu sevginin talep ettiği emelleri yerine getirmesine göredir. Ne kadar insan Allah'ı severek emirlerine boyun eğerse ve kadağalarından çekinerse, yani bir o kadar da insan bu dünyanın esil hoşbahçiliğini, saadetini kazanır ve hemçinin onun için ahiret mükafatlar da vardır. Esil hoşbahçiliği, esil saadet insanın Rabbine kul olmasındadır. Eğer insan o hoşbahçiliği, saadeti aktarırsa, ister aile hayatında olsun ve diğer sahelerde, yani bundan başka bir yerde onu takması mümkün değildir. Çünkü Allah Teala öz kitabında buyurur ki وَمَنْ اَعْرَضَ عَنْ ذِكْرِي فَاِنَّ لَهُ مَعِيشَةً ضَنْكًا. Kim benim zikrimden uzak olarsa, onun güzaranı, onun yaşayışı sıkıntı içerisinde olar. Yani zikrimden değildiği zaman Kur'an'dan ve Kur'an'daki emirlerden uzak olarsa ve oradaki kadağalardan çekinmezse insanın yaşayışı sıkıntı içerisinde olur. Ve bu ayetin tefsirinde geçir ki, yani insan istediğini yesin. Yani en dünyadaki en pahalı yemekleri yesin. Ve istediğini giyinsin. En pahalı paltarları giyinsin. Ve hatta kasırlarda yaşasın. Yine hoşbaht olabilmez. Yani çünkü bu Allah'ın vaadidir. İnsan imandan uzak olduğu halde istediği her bir şeye eli çatsa da, istediği her bir şeyi alabilse de, yese de, yine o kalpte olan boşluğu insan doldurabilir. Çünkü esil hoşbahçilik kalp rahatçılığıdır. Yani hoşbahçilik değildiği zaman nezerde tutulan kalp rahatçılığıdır. Ve kalbe de rahatçılığı, huzuru, saadeti yerleştiren Allah Teala'dır. Yani bunu başka bir yerde insanın takması mümkün değil. Yani buna artık ittifak var. Hem Müslüman ve hem içinde gayrimüslüman alimler ittifak edirler ki esil hoşbahçılık kalp rahatçılığıdır. Yani konfor yaşayış değil. Hatta Amerikalı bir profesör deyir ki ben ilk talebelik illerimde bir cedvel çektim. Ve cedvelin xanalarına xoşbəxtçiliğin en bariz amillerini qeyd elədim. Yani insanın xoşbəxt olması için nelere ihtiyacı var? Ve qeyd elədim ki, insan birinci sağlam olmalı. İkinci zengin olmalı. Ve üçüncü vəzifə sahibi olmalı. Ve dördüncü de məşhur olmalı, populyar olmalı.
Ve deyir ki, mən bunu göstərdim özlərindən olan bir nəfs aliminə. Ve soruşdum ki, həqiqətən bunlar xoşbəxtçiliyin səbəbləri, amilləri sayılır mı? Ve deyir ki, o bunların üstündən iki xətt çəkdi. Ve mənə dedi ki, bunların heç biri xoşbəxtçilik deyil. Deyir ki, mən onunla razılaşmadım. Yəni necə ola bilər ki, bütün insanlar xoşbəxtçiliyi bunda axtarır. Və sən deyirsən ki, yox, bu xoşbəxtçilik deyil. Yəni o mənə dedi ki, əsl xoşbəxtçilik qəlb rahatçılığıdır. Və artıq o söhbətdən 50 il yarım əsr keçir və mən indi dərk edirəm ki, əsl xoşbəxtçilik qəlb rahatçılığıdır. Yəni 50 ildən sonra artıq anlayıb. Ona görə bilməliyik ki, hər bir halda xoşbəxtçiliyi əldə etmək üçün Allah Teala'nın göstərdiyi yollar var. Allah Teala buyurur, Ən-Nəhl surəsi 97-ci ayədə Mən amilə salihən min zəkərin əv unfə və huvə mu'min fələ nuhiyyənəhu həyətən tayyibə. Hər hansı kişi və yaxud da qadın iman gətirdiyi halda salih əməl edərsə, biz ona xoş həyat verərik. Biz ona xoş həyat verərik. Yəni bu ayə açıq aydın dəlildir ki, xoş həyatı qazandıran ən başlıca amil insanın Allaha, Allah Teala'nın dediklərinə iman gətirməsi və sonra da salih əməl etməsidir. Və bu ayə əsasən alimlər buyurur ki, baxın, Allah Teala demədi ki, biz ona bol ruzi verərik, mal dövlət verərik demədi. Biz ona xoş həyat verərik buyurur. Yəni bu da onu bildirir ki, iman gətirib salih əməl edən insan hər bir halında xoşbəxtdir. Hər bir halında o insan xoşbəxtdir. O insana kasıblıq üz verir, xoşbəxtdir. Xəstələnir, yenə xoşbəxtdir. Və digər ağrı acılar, müsibətlər ona üz verir, yenə o insan xoşbəxtdir. Və kimsə sual verə bilər ki, necə olur, insan bu qədər ağrı acı içərisində olur, müsibətlərlə qarşılaşır, yenə xoşbəxt olur? Bəli. Yəni, iman elə bir nemətdir ki, insan bu nemət sayəsində ona üz verən hər bir halı düzgün qarşılaya bilir. Məsələn, Allah Teala nemət verdiyi zaman bilir ki, o neməti bəxş edən, ona müvəffəq edən Allah Teala'dır. Və ona görə neməti şükürlə qarşılayır. Və o neməti verənin yolunda razı qaldığı yerə sərf edir. Və buna görə də Allah Teala o insanın qəlbinə hüzur, rahatçılıq və sevinç qoyur. Və həmçinin iman gətirən insan müsibət zamanı səbr edir. Və bilir ki, Allahın quludur. Allahın mülküdür və Allah Teala öz mülkündə istədiyini edir və ona görə Allah Teala'nın təqdirinə, bölgüsünə razı qalır, vay şivən qopartmır, qışqırmır, bağırmır və səbr elədiyi üçün Allah Teala onun qəlbini hidayət edir. Qəlbini hidayət edir. Necə ki, Allah Teala bir ayədə buyurur ki, وَمَنْ يُؤْمِنْ بِاللَّهِ يَهْدِ قَلْبًا Kim Allah'a iman gətirərsə, Allah Teala onun qəlbini hidayət edər. Yəni, bu, o insandır ki, başına bir müsibət gəldiyi zaman onun Allah Teala tərəfindən olduğunu bilər və onunla razı qalar, Allahın bölgüsünə təslim olar və Allah Teala onun qəlbini hidayət edər, yəni qəlbinə hüzur, sevinç və rahatçılıq yerləşdirər. İndi gəlin baxaq o insan ki, iman gətirməyib və yaxud da doğru iman gətirməyib. Allah Teala ona nemət verdiyi zaman nə edir? Şükürləmir. Və deyir ki, mən bu neməti öz elmimə görə, öz bacarığıma görə əldə eləmişəm, deyir. Yəni, neməti Allaha mənsub eləmir. Və yenə o insan rahat ola bilmir. Nemət gəlib bir tərəfdən, amma o insanda ikinci qorxu yaranır ki, onu harda saxlayacaq? Onun itmə qorxusu var, yana bilər, oğurlana bilər. Hətta bəzi insanlar vardır ki, öz yaşadığı yeri tərk edə bilmir, harasa səfər edə bilmir ki, o mal dövləti oğurlana bilər.
yine rahat değil. Ama musibet geldiği zaman, musibet geldiği zaman doğru iman getirmeyen insan düzgün karşılayabilmir. Vay şiven koparır. Saçını yolur. Üzünü vurur. Sinesini cırır. Veya da başını divara çırpır. Yani bu insan bu hareketleriyle sözsüz ki musibeti geri kaytarabilmir. İkincisi əsəbi xəstəliyə tutulur. Ve üçüncü, eğer sabretseydi büyük savablar elde edecekti, onu itirir. Ve dördüncü ise daha dəhşətlisi, daha acısı alemlerin Rabbinin qəzəbini kazanır. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki, İnna Allah ida ahabba qawman ibtalahum. Allah Teala bir gönlü severse onları imtihana çeker. Femen radiye felehu rida. Kim razı kalarsa ona Allah'ın razılığı vardır. Ve men sakita felehu suht. Ve kim gazablenerse ona Allah'ın gazabı vardır. Yani artık bu deliller açık aydın onu bildirir ki insana her bir halında o sevinci, rahatçılığı kazandıran en başlıca olan amil imandı. Allah'a iman getirmesi ve hemçinin ondan sonra salih emeller etmesi, yani Allah Teala'nın emirlerini yerine getirip ve qadağalarından çekinmesidir. Yani insan böyle ederse, sonra diğer müeyyen sebepler de vardır. Bunları eğer doğru yerine getirirse her bir halında, ola bilər insanın kasıblığı üzversin, suyla çörek yiyir ama görürsen ki insan rahattır. Ama başka birisi ise her bir şeyi var, kəsirdə yaşayır ama yine rahat değil. Ve görürsen insanın üzerinde gülümseme yok. Üzünden zehrimar yağır. Niye? Çünkü insanın kalbinde olmadığına göre o rahatçılık insanın üzerine de çıkmış. Ama ne bak ki insan Rabbine iman getirir. Ve bilir ki boş yere yaranmayıp. Çünkü Allah Teala hikmet sahibidir. Allah Teala Kur'an'da buyurur ki وَمَا خَلَقْنَا السَّمَاءَ وَالْاَرْضَ وَمَا بَيْنَهُمَا بَاطِلًا. Biz göğü, yeri ve arasında olanları boş yere yaratmadık. ذَلِكَ ظَنُّ الَّذ۪ينَ كَفَرُ. Bu küfredenlerin zennidir. Yani eğer bir insan dese ki Allah Teala yaradık da insan göğleri, yeri ve arasında olanları ele bile yaradık, artık o insan bu sözüyle küfre düşmüş olur. Eğer Allah Teala göğleri, yeri ve arasında olanları boş yere yaratmayıpsa, hürmetlendirdiği mehluk olan insanı boş yere yaradar mı? Elbette ki yok. Nece ki Allah Teala Mu'minun suresinde buyurur, اَفَحَسِبْتُمْ اَنَّمَا خَلَقْنَاكُمْ عَبَثًا وَاَنَّكُمْ اِلَيْنَ لَا تُرْجَعُونَ. Yani siz öyle güman edirsiniz ki biz sizi ebes yere yaratmışız ve bize kayıtmayacağınızı mı güman edirsiniz? فَتَعَالَ اللّٰهُ الْمَلِكُ الْحَقِّ. Hakikaten Allah Teala melik olan, hak olan Allah bundan ucadır. Yani bir şeyi ebes yere, boş yere yaratmaktan ucadır. Bazen insanlar Allah'a inandığını da deyir, bunu kabul edir. Ama müeyyen meselelerde görsen ki imanın talep ettiği şeyleri kabul etmir. Ölenden sonra dirilmeyi kabul etmir. Ahirete iman getirmir. Ve deyirler ki yani kim oradan gelir? Yani o nisyedir. Esas nağdı. Yani ahiret nisyedir. Sözsüz ki bu da çok ağır meseledir, tehlikeli meseledir. Yani insan bilmelidir ki Allah Teala onu yoktan yaradırsa onu yeniden kaytarmağa da qadirdir. Yani Allah Teala Kur'an'da öz kitabında buna açık aydın misallar da çekir. Onlardan biri Yasin suresinin ahırlarında Allah Teala buyurur وَضَرَبَ لَنَا مَثَلًا وَنَسِيَ خَلْقًا. O bize misal çekir. Halbuki öz yaratılışını unutur. قَالَ مَنْ يُحْيِي الْعِظَامَ وَهِيَ رَم۪يمٍ. Deyir ki bu sümükler çürüdükten sonra bunları kim diriltecektir? O vakti As İbn-i Vail adında birisi Peygamberimiz sallallahu aleyhi ve sellemin yanına gelir ve elinde sümükleri götürür, çürümüş sümükleri ovur elinde. Ve deyir ki bu sümükler çürüdükten sonra bunları kim diriltecektir?
Allah Teala bunu haber verir Kur'an'da ve buyurur ki وَضَرَبَ لَنَا مَثَلًا. O bize misal çekir. وَنَسْيَ خَلْقًا. Ama öz yaratılışı unudur. قَالَ مَنْ يُحْيِ الْعِظَامَ وَهِيَ رَمِيمٌ. Deyir ki bu sümükler çürüdükten sonra bunları kim diriltecektir? Ve buyurur ki قُلْ. De ki ona يُحْيِيهَا الَّذِي أَنْشَأَهَا أَوَّلَ مَرَّ. De ki ona onu ilk defa yoktan var eden yine diriltecektir. Yine kaytaracaktır. Yani Allah için her bir şey asandır. Yoktan yaratmak, yani kaytarmak yoktan yaratmaktan daha asandır. Yani Allah Teala bu misalı çekir ki eğer siz yoktan yaranmışsınızsa ve kıyamet günü insan yeniden yani kaytarılacaktır. Ona göre insanın iman getirmesi ve hususen de ahirete iman getirmesi insanın düzelmesine, bütün işlerinde Allah rızası için emel etmesine ve hemçinin günahlardan çekinmesine sebepdir. Ama bazen insanlar, günaha düşen insanlar ahireti yakın bırakmak istemirler. Ve bilirler ki o emellere göre hak hesap var. İnsan ettiklerine göre, danıştıklarına göre hesaba çekilecek ve ona göre yakın bırakmak istemir. Ama insan iman getirdiği zaman ahiret var, ölenden sonra diriliş var. Hakikaten insan dediği sözlerine ve hemçinin ettiği emellerine dikkat getirir. Çünkü sabah bunlara göre sorulacaktır. Ona göre alimler buyurur ki فَاِدَّ لِسُّٰلِ جَوَابًا. Sen verilecek suala yani cevap hazırla. Yani bizim bu dünyaya gelmemiz sözsüz ki boş yere değil. Yani bizim yaratılış gayemiz var. En büyük hikmet de yaratılıştan Allah'a kulluktur, Allah'a ibadet etmektir. Allah'a kul olmak. İnsan ne kadar kulluğu yerine getirirse, kadavalardan çekinirse ve bir o kadar da insan hem bu dünyanın hoşbahçılığını elde edir ve hem içinde ahiretini kazanır. Ve bundan uzak olarsa insan hem dünyasını itirebilir, aynı zamanda da yine ahiretini. Yaradılış gayesi ibadettir. Necə ki Allah Teala Ez-Zariyat suresi 56. ayda buyurur ki وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ. Mən cinləri və insanları yalnız mənə ibadət etmələri üçün yarattım. İbadət nədir? İbadət Allah Teala'nın sevdiği, razı kaldığı daxili ve zahiri söz ve emellerin ümumi adıdır. İbadet Allah Teala'nın sevdiği ve razı kaldığı sözler ve emellerdir. Yani o sözleri ki Allah Teala onun danışılmasını sevir, onu danışmak ibadet sayılır. Ve hemçinin o emeller ki onun yerine getirilmesini Allah Teala sevir, onu yerine getirmek hemçinin ibadet sayılır. Ve o sözler ve emeller hem dahilde olur ve hemçinin de zahirde. Yani dahilde olan sözler, bütün itikad meseleleri kalbin sözleri adlanır. Niyet hemçinin kalbin sözüdür. Ama kalbin emelleri ise ihlas, korku, ümit, sevgi, Allah'a tevekkül etmek, bunların yeri geldi, kalp ibadetler sayılır. Ve zahiri emeller de yani aydınlık. Ve insanın üzerine düşen yani bu emelleri Allah'ın razı kaldığı şekilde yerine getirmesidir. Onun rızasını kazanmak için yerine getirmesidir. Ve ibadetlerin başında da yani en birinci, en başlıca olan, en büyük emir, azametli emir tövhiddir. Allah Teala'nı ibadette tekleştirmek. Yani insan ettiği her bir ibadeti yalnız Allah'a yöneltmesidir. Ve qadağaların da en şiddetlisi Allah'a şerik koşmaktır. En büyük günah sayılır. Ve hemşin Allah Teala onu en büyük zulüm adlandırır. İnne şirke le zulmun azim. Hakikaten şirk en büyük zulümdür. Yani şerik koşma, şirk insanın Allah'a ait olan bir şeyi başkasına yöneltmesidir.
Allah'a aid olan bir şeyi məxluqa yönətməsi şirk sayılır. Yəni, ibadətin hər hansı bir növünü Allahdan başqasına yönətmək, misal olaraq dua, Allahdan başqasını köməyə çağırmaq, Allahdan başqasından ruzi istəmək, şəfa istəmək, evlad istəmək, bu ən böyük günahlardan sayılır. Yəni, bu günahlar yəni birbaşa Allaha söyüş, Allaha təhqir sayılır. Çünki ibadət sırf yəni Allahın yəni haqqıdır. Və bundan sonra digər yəni ibadətlərdir. Bayaq qardaşımız da vurğuladı ki, ondan sonra namaz gəlir. Ən əzəmətli əməl şəhadətdən sonra namazdır. Və beləliklə insan çalışmalıdır ki, Allah Taala'nın əmrlərini yerinə yetirsin və qadağalarından çəkinsin və onların da qabul olması üçün müəyyən şərtlər vardır. İbadətin qabul olunması üçün ixlas olmalı və həmçinin o ibadət Allah Rasulü sallallahu aleyhi və səlləmin dediyinə müvafiq olmalıdır. Əgər bir əməldə ixlas olmazsa, yəni insan etdiyi əməllə kiminsə razılığını, kiminsə tərifini gözləyərsə, artıq o əməldən ona heç bir savab çatmır. İstəyir namaz olsun və digər ibadətlər olsun, sədəqə. Misal olaraq, insan sədəqə verdiyi zaman, yəni ona əl açıq desinlər deyə, cömərd, səxavətli desinlər deyə sədəqə verirsə, artıq yəni o sədəqənin savabı ona çatmır. Elə bil ki, insan sədəqə verməmiş kimidir. Yəni, bunu da insanın əldə etməsi biraz ağırdır, çətindir. Amma əgər insan çalışarsa, Allah Taala onu müvəffəq edər. Çünki Allah Taala bizim gücümüz çatmayan bir işi bizə buyurmur. Əgər Allah Taala bizə ixlası əmr edibsə, bu o deməkdir ki, bunu əldə etmək mümkündür, amma ağırdır. Ağırlığına söz yoxdur, çətindir. Niyə? Ona görə ki, bəşər nəfsinin dərinliyində əkilən bir xəstəlik var. Bəşər nəfsinin dərinliyində əkilən bir xəstəlik var, o da tərif sevgisidir. Yəni, insan nə qədər əməlləri gizli etməsinə baxmayaraq, sədəqəni gizli verib, amma sonra onu saxlaya bilmir və onu danışır. Mən filan kəsə filan qədər kömək elədim, yaxşılıq etdim, sədəqə verdim və yaxud da filan ibadətləri elədim. Halbuki, heç kəs bilmirdi, yəni Allah Taala bilirdi, o kifayət idi. Amma bu elə çıxır ki, Allah Taalənin onu görməsi, onu eşitməsi, onun halını bilməsi ona kifayət eləmir və başqasından da nəsə umur, nəsə gözləyir. Amma ibadət elə bir şeydir ki, gərək ora başqa bir şey qarışmamalıdır, xalis olmalıdır. Yəni, ixlas səmimiyyət deməkdir. Həmçinin ərəb dilində xalis sözündən götürülür. İxlas xalis sözündən götürülür, yəni təmiz. Necə ki, Allah Taala Ən-Nəhl surəsində buyurur, وَاِنَّ لَكُمْ فِي الْاَنْعَامِ لَعِبْرَى Həqiqətən malqarada sizin üçün bir ibrət vardır. نُسْقِيكُمْ مِمَّا فِي بُطُونِهِ مِنْ بَيْنِ فَرْثٍ وَدَمٍ لَبَنًا خَالِصًا سَائِغًا لِلشَّارِبِينَ Və biz o malqaradan sizə süd içirdik və o süd ifrazatla qanın arasından çıxır. Necə çıxır? Xalisan, tərtəmiz. Tərtəmiz çıxır. Səiğan lişəribin və içənlər üçün də boğazından çox asanlıqla keçir, heç bir çətinlik vermədən. Alimlər buyurur ki, baxın, süd hardan çıxır? İfrazatla qanın arasından çıxmasına baxmayaraq, tərtəmiz çıxır. Yəni, sən orada nə qanın rəngini görə bilərsən, nə də ifrazatın qoxusunu duya bilərsən. Yəni, Allah Taala da bizdən istəyir ki, bizim etdiyimiz əməllər təmiz olsun, başqa bir şey qarışmasın. Əgər qarışdısa, artıq körlanır. Necə ki, o südə qan qarışarsa və yaxud ifrazatdan nəsə qarışarsa və o süd atılır, tullanır və istifadə olunmur, xarab olur. Və həmçinin də yəni bizim etdiyimiz ibadətə başqa niyyətlər, insanlar görsün, insanlar tərifləsin. Yəni, bu kimi niyyətlər qarışarsa, Allah qorusun, yəni artıq ibadətin savabı gedir. Yəni, o ibadət artıq batil olur.
Yəni o ibadətin savabı insana çatmır. Və ona görə də Allah Teala buyurur ki: "Fa'budillaha muhlisan lehuddin." Sən dini yalnız Allah'a aid edərək ibadət elə. Ala lillahi dinul halis. Bilin ki, xalis din, təmiz din Allah'a aiddir. Ona görə Allah Teala bizdən istəyir ki, yəni etdiyimiz əməllər təmiz olsun, ora başqa niyyətlər qarışmasın. Yəni biz bilməliyik ki, yəni bunu əldə etmək mümkündür və bir daha təkrarlayırıq, yəni çətindir əldə etmək. Mümkün olması ilə aşı ağırdır. Yəni ağır olması o demək deyil ki, insan ümid üzməli, məyus olmalı, yox. Əksinə daha çox, yəni çalışmalıdır. Və buna görə də yəni alimlərin bu barədə çoxlu sözləri keçmiş. Hətta İmam Əhməd rəhiməhullahdan soruşulur elm barəsində. Ona deyilir ki: "Ətəəlləmtəl ilmə lillah?" Sən bu elmi Allah üçün mü öyrəndin? Yəni bu elmi Allah üçün öyrəndin. Və deyir ki: "Əməlillahi fəaziz." O ki qaldı Allah üçün, bu çox ağır məsələdir. "Fəşeyun hubbu bəyləyə fəfəaltu." Bu mənə sevdirilən bir iş olduğu üçün öyrəndim. Yəni Əhli Sünnənin imamı idi İmam Əhməd rəhiməhullah. O cür böyük imam olmasına baxmayaraq yenə demədi ki, bəli mən Allah üçün öyrəndim. Çünki bir əməli sırf Allah üçün 100% tərtəmiz Allah üçün etmək ora heç nə qarışmadan çox ağır məsələdir və ona görə bu sözdən çəkinir və sözsüz ki, bu onun təvazökarlığına dəlalət edir və deyir ki: "Fəşeyun hubbi bəyləyə fəfəaltu." Bu mənə sevdirilən bir iş olduğu üçün bunu etdim. Hətta onun tələbəsi Abu Davud, Sunan Abu Davud kitabı var, hansı ki onun müəllifi Abu Davud tələbəsi olub və ondan soruşulanda deyir ki, Allah üçün öyrəndim və ona deyir ki, belə demə. Belə demə, de ki, mənə sevdirilən bir iş olduğu üçün, yəni öyrəndim. Yəni görün, yəni bu məsələdə nə qədər, yəni ədəbli olmağı da yəni öyrədir. Çünki tərtəmiz, heç nə qarışmadan 100% bir əməli Allah üçün yəni yerinə yetirmək həqiqətən yəni ağırdır. Çünki insan nəfsi elədir ki, başqasından nəsə gözləyir, tərif gözləyir, səna gözləyir və görsünlər, insanların görməsindən dolayı və əməlinin düzəlməsinə və daha gözəl etməsinə səbəb olur və belə şeylərdə sözsüz ki, insanın əməlinə təsir edir. Və buna görə Allah Teala Quranda da buyurur ki: "Yə eyyuhəlləzinə əmənu, lə tubtilu sadaqatikum bilmənni vəl əzə." Ey iman gətirənlər, siz verdiyiniz sədəqələri əziyyət verib başa qalxmaqla batil etməyin. Ey iman gətirənlər, siz verdiyiniz sədəqələri başa çaxmaqla və əziyyət verməklə batil etməyin. Deməli, ola bilər, insan sədəqəni verdiyi zaman sırf Allah üçün gizlində verib, heç kəs görməyib, heç kəs bilməyib, amma sonradan onu verdiyi adamın başına çaxması artıq o əməlin də batil olmasına gətirib çıxardır. Və həmçinin əziyyət verməklə, alimlər buyurur ki, əziyyət vermək nədir? Yəni, onu başqasına danışmaq. Başqa yerdə danışır ki, mən filan kəsə filan yaxşılıq eləmişəm. Və o insan da istəmir ki, ona olan yaxşılıq bilinsin və ona əziyyət verir. Və buna görə də Allah Teala buyurur ki, ey iman gətirənlər, لا تبطلوا صدقاتكم بالمن والأذى. Verdiyiniz sədəqələri əziyyət verib başa qalxmaqla batil etməyin. Kəlləzi yunfiqu mə ləhu riəən nəsi və lə yu'minu billahi vəl yevmil əxir. Və o kimsə kimi ki, bir şey verərkən, xərcləyərkən insanlar görsün deyə verir, nə Allaha inanır, nə də qiyamət gününə. Yəni, burada iki məsələ var və bəzən ola bilər ki, insan elə bəri başdan verdiyi zaman insanlar görsün deyə verir, görsün deyə xərcləyir. Bu kökündən batildir. Bəzən də ola bilər ki, insan Allah üçün verir. Yəni o yaxşılıqları Allah üçün edir. Amma sonradan onu başa çatır. O da batildir. Ona görə Allah Teala bunların ikisinə də Quranda misal çəkir və buyurur ki: "Fəməsəluhu kəməsəli safvanin əleyhi turabun fəəsabəhu vabilun fətərakəhu sallə." Onun misalı nəyə bənzəyir? Kəməxəli safvan, böyük bir qaya parçasıdır. Üzərində torpaq var. Yəni, qaya parçası görsənmir, sən baxdığın zaman torpaq görürsən və düşünürsən ki, orada yaxşı
meyveler, bitkiler ekmek olar. Ve fe'asabe vabilun fetarakehu salde ve bol yağan yağış torpağı yüyüp aparır. Ve torpaq onu yuduqdan sonra, ortaya qaya parçası çıxdıqdan sonra görürsən ki, burada heç nə əmələ gətirmək mümkün deyil. Ve eyni ilə də insanlar görsün deyə əməl edən insan və yaxud o sədəqəni verdikdən sonra başa çaxan insan da qiyamət günü ona elə gələcəkdir ki, onun üçün nəsə var, onu savab gözləyir və gəlib çatdığı zaman görəcək ki, artıq heç nə yoxdur. Yəni, bütün bunlar Allah-u Teala yəni yönəldir ki, izah edir ki, gələk insan etdiyi əməllərini Allah üçün etsin. Yəni, başqa niyyətlər varsa, onu təmizləsin. Və buradan da alimlərdən biri buyurur ki, Rahim Allahu İmran vaqafə ində əvvəli həmmihi. Allah Teala o insana rəhm eləsin ki, ilk düşüncəsində dayanar. İnkənə lillahi amda. Əgər Allah üçündürsə, yerinə yetirər. Və illə təəxxar, yoxsa yerinə yetirməz. Və buna əsasən alimlər buyurur ki, əməli yerinə yetirməzdən əvvəl nəfsi hesaba çəkməyin mərhələləri vardır. Nəfsin hesaba çəkilməsi var əməldən əvvəl, əməl əsnasında və həmçində əməldən sonra və əməldən əvvəl nəfsi hesaba çəkməyin mərhələləri hansılardır? Yəni, insan hər hansı bir əməli etmək istədiyi zaman onu birbaşa etmir. Yəni, baxmalıdır ki, o əməl xeyirlidir, xeyirli deyil. Əgər əməl xeyirli deyilsə, yəni biz onu haradan bilirik? Quran və sünnədən. Əgər əməl xeyirli deyilsə, o əməl edilmir. Yox, əgər əməl xeyirlidirsə, onda yenə dayanırıq. İkinci baxırıq, yəni o əməli yerinə yetirməyə gücümüz çatır, yoxsa yox. Əgər gücümüz çatmırsa, yenə yerinə yetirməyir. Əgər gücümüz çatırsa, yenə dayanırıq. Üçüncü mərhələ gəlir. Üçüncü mərhələdə odur ki, yəni qəlbimizə baxırıq, o əməli yerinə yetirməyə bizi vadar edən nədir? Bizi vadar edən nədir? Allah rızası yoxsa başqa maraqlar, başqa məqsədlər. Əgər başqa niyyətlər varsa, yenə edilmir. Əgər Allah rızası üçündürsə, onda yerinə yetirilir. Və buna görə deyilir ki, insanın hər etmək istədiyi iş xeyirli olmaya bilər. Və yaxud hər xeyirli olan iş onun gücü çatmaya bilər. Və hər gücü çatdığı iş də Allah rızası üçün olmaya bilər. Ona görə, əgər insan bu məsələlərə diqqət yetirərsə, həqiqətən əməlinin doğru, düzgün, ixlasla, səmimi şəkildə yerinə yetirməsinə yəni səbəb olur. Və bundan sonra da sözsüz yenə insan baxmalıdır əməl əsnasında da nəfsini saxlamaq üçün və digər niyyətlər qarışırsa, onları da dəf eləmək üçün yəni səbirli olmalı. Və ondan sonra da əsas əməldən sonra əsas ehtiyacı olan nədir? Onu yaymamalı, onu danışmamalı. Nə qədər əməl gizlin olarsa, xüsusən də nafilə əməllər, yəni fərzdən əlavə olan əməllər nə qədər gizlin olarsa, bir o qədər də savabı böyük olur. İxlası əldə etmək qeyd elədiniz kimi çətindir, ağırdır. Amma yenə bilməliyik ki, müəyyən səbəblər var. Səbəblərdən İbn Qayyim rahimehullah buyurur ki, iki şeyi insan biləndə ixlası əldə etməsinə səbəb olur. Əgər iki şeyi bilərsə, ixlası əldə edər. Onlardan birincisi, kim deyər? Ha, Abdurrahman. İki dənə daha. Birincisi, ay, sağ ol. Bilməlisən ki, sənə fayda verən Allahın tərifidir. İkinci isə, bilməlisən ki, sənə zərər verən Allahın məzəmmətidir. Yəni, bu iki şeyi insan yaxşı bilərsə, dərk edərsə, həqiqətən ixlası əldə etməsinə səbəb olur. Yəni, birinci, bilməlidir ki, ona fayda verən Allahın tərifi, heç kimin tərifi deyil. Və həmçinin bilməlidir ki, zərər Allahın məzəmmətindədir. Və bu da İbn Qayyim rahimehullah bunu hədisdən çıxarıb. O vaxtı bir bədəvi ərəb gəlir
Ve deyir ki inna hamdi zeynun ve zemmi şeyun. Həqiqətən mənim tərifim bir bəzəkdir. Yəni mən kimi təriflədimsə, mənim təriflədiyim insan qalxır, ucalır. Və mən kimi məzəmmətlədimsə, o insan alçalır. Yəni mən kimi pislədimsə, o insan alçalır. Onda Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Zəkallahu əzzə və cəl. Yəni o Allah Teala'dır. O sən deyilsən. Yəni Allahın təriflədiyi insan qalxır, ucalır, şərəflənir və Allah Teala'nın məzəmmətlədiyi insan alçalır. Yəni bu gəlib deyir ki, mən kimi təriflədimsə, o qalxır. Kimi pislədimsə, o alçalır. Və onda Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Zəkallahu əzzə və cəl. Yəni o Allah Teala'dır. Və buna görə də insan bunu yəqin bilərsə, sözsüz ki, o ixlası əldə etməsinə səbəb olur. Ya gəlin, sənə yer üzərində 10 milyard, 7 milyard insan varsa, onlar səni pisləyirsə, əgər Allah Teala səni tərifləyirsə, 10 milyardın səni pisləməsinin, məzəmmət etməsinin bir zərəri yoxdur. Əgər Allah Teala təriflədirsə. Və yaxud da əksinə, bir insanı 10 milyard, 7 milyard, 8 milyard tərifləyir. Və Allah Teala deyir ki, yaxşı insan deyil. Və həmçinin 10 milyardın tərifləməsinin bir mənası yoxdur. Allah məzəmmətlədikdən sonra. Və bunu biləndən sonra İbn-i Qeym Rahimallah buyurur ki, insan bilməlidir ki, tək olanı razı salmaq həm asandır, həm faydalıdır. Yəni, çoxları razı salmaq mümkün deyil. Necə ki, İbn-i Həzm Rahimallah buyurur ki, sən düşünürsənsə ki, əgər insanları özündən razı salacaqsan, yəni bu mümkün deyil, yəni səndə çatışmır. Əgər sən fikirləşirsənsə ki, İnsanları razı salacaqsan hamısını, deyirsən də çatışmır. Yəni, bu mümkün olan bir şeydir. Əgər insanların hamısını razı salsan belə, yenə bir faydası yoxdur. Deməli, bunu biləndən sonra yenə gözəl qaydalar verir və buyurur ki, bunu biləndən sonra gələk insan insanları qəbirsanlıq əhli yerində görməlidir. İnsanları qəbirsanlıq əhli yerində, yəni ölülər yerində. Deyir, kiminsə qəbirsanlıqda, qəbirin yanında özünü qəbirə göstərmək üçün, qəbir sahibinə göstərmək üçün hər hansı bir əməl etdiyini görmüsənmi? Yəni, varmı elə bir adam qəbirsanlıqda özünü qəbir sahibinə, ölüyə göstərmək üçün hər hansı bir əməllər edir? Yoxdur. Niyə? Çünki bilir ki, o ölüdür, onda bir nə zərər var, nə mənfəət var. Və buyurur ki, eynilə də İnsanlar da ölülər sayılır. Çünki ölülər iki yerə bölünür. Quranda da bu keçir. Ruh bədəndə olan ölülər və bir də ruh bədəndən çıxan ölülər. Biri sükunlandı, meytun, o birisi isə şəddə ilə meyyit. Necə ki Allah Teala buyurur, "Ava men kana meytan fa ahyayna və cəalna lehu nuran yemşi bihi fi'n-nas kemen mathaluhu fi'z-zulumati" Ölü olduqdan sonra həyat verdiyimiz kimsə. Demək, bu hansı ölüyə aiddir? Ruh olmayan. Ölü olduqdan sonra həyat verdiyimiz və insanlar arasında gəzmək üçün nur verdiyimiz kimsə zülmət içərisində olanla bir ola bilərmi? Və o ki, qaldı ruh bədəndə olan ölülər haqqında Allah-u Teala Zümar surəsində buyurur 31-ci aylarda İnneke meyyidun və innehum meyyidun. Həqiqətən sən də meyyidsən, onlar da meyyiddirlər. Yəni, sən də öləcəksən, onlar da öləcəklər. Yəni, ölümə məhkum olan ölü sayılır. Yəni, diri olan, həy olan, qayyum olan Allah-u Teala-dir. Əgər bir kimsə ölümə məhkumdursa, o əslində ölü sayılır. Deməli, insanlar da ölümə məhkumdurlar. Kimsə həyatda əbədi qalmayacaqdır. Allah Teala buyurur, Minhə xaləqnəkum وفيها نعيدكم ومنها نخرجكم تارة أخرى sizi oradan yaratmışıq torpaqdan ora qaytaracağıq və bir daha oradan çıxaracağıq və şair də buyurur ki kullu ma ala turabi turabu torpağın üzərində hər bir şey torpaqdır torpağın üzərində hər bir şey torpaqdır necə ki deyirlər biz ölülərin evladlarıyıq yəni biz də öləcəyik Yəni, bunu biləndən sonra yəni, insanlardan gələr, heç insan gözləməsin onların tərifi. Yəni, insanların tərifi insanı qaldırmır, insanı ucaltmır. Yəni, insanı ucaldan, onu yoxdan var edən Rəbbinin tərifidir.
Ona görə bunu da bilməmək, yəni insan bunu gözünün qarşısında tutmaması çox vaxt insan bildiyi şeyləri belə əməldən yayılmasına səbəb olur. Və bəzən görsən, insan bilir. Bilir ki, haqq budur, batil budur. Və görürsən ki, haqqa əməl etmir. Və bidətə batil olan bir şey yönəlir. Səbəbini soruşanda deyir ki, cəmaat nə deyər? El-oba nə deyər? Qonşular nə deyər? Qohumlar nə deyər? Amma demir ki, Allah Teala nə deyər? Əgər bir düşünərsə ki, Allah nə deyər? Onda insan haqqa əməl edir. Ona görə hədisdə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, yəni Allah Teala yəni bir kəsi sevərsə, Cəbrail əleyhissalama deyər ki, mən filan kəsi sevirəm, sən də onu sev. Və Cəbrail əleyhissalam da səma əhlinə deyər, filan kəsi Allah Teala sevir, siz də sevin. Və beləliklə onun sevgisini insanlar arasına qoyurlar. Və ona görə insan bunu biləndən sonra, yəni Rəbbinin sevgisini qazanmağa, yəni çalışmalı və onun qınağından çəkinməli, əgər Allahı razı salıb, insanları qəzəbləndirsə belə, Allah Teala razı qaldıqdan sonra insanları da ondan razı salacaq. Yox, əgər insan Allahı qəzəbləndirərək insanlar razı salarsa, Allahın ona qəzəbi tutar və üstəlik də insan, elə edər ki, insanların da ona yəni qəzəbi tutar. Yəni bu qaydalar yəni olduqca mühümdür ki, insan daima gözünün qarşısında tutmalı, hər hansı bir əməl etməzdən əvvəl yəni qəlbinə yönəltməlidir ki, bunu kim üçün edir və bu əməlindən məqsədi nədir? Danışır və yaxud susur və yaxud hər hansı bir əməli edir, yəni o əməli yerinə yetirməyə onu vadar edən nədir? Allah rızası yoxsa nəfsi istəklərdir. Əgər nəfsi istəklər olarsa sözsüz ki, insanın nəfsinə tabi olması, insanı alçalmasına gətirib çıxardır. Həm dünyada və həmçində axirətin də itirməsinə gətirib çıxardır. Və buna görə də alimlər buyurur ki, yəni insan iki maddədən yaranır. İnsan iki maddədən yaranır. Palçıqdan və bir də ona üfürülən ruhdan. Deməli, insan nədən ibarətdir? Palçıq və ruhdan ibarətdir. Nə vaxt ki, insan nəfsinə tabi olur, nəfsi istəklərini həyata keçirir, onda insan palçığa tərəf meylədir, yəni alçalır. Amma nə vaxt ki, insan nəfsini aşır, nəfsinə tabi olmur və onda görürsən ki, insan ucalır, yüksəlir. Deməli, iş özünün əlindədir. Bax, ucalmaq istəyirsənsə, nəfsinə tabi olmamalısın. Alçalmaq istəyirsənsə, onda nəfsinə tabi olmaqla insan yəni alçalır. Hətta bəzən alimlər müasir bir misallar gətirir və xüsusən də belə izdiham olan bir yerdə maşınlardır və kimsə baxırsan ki, biri kənardan bir solid bir adam kimi görsənir və başqa birisi onun qabağında oyun çıxardır və bu dözə bilmir və onun arxasında sürür. O sürür, bu sürür, o sürür, bu sürür. Və baxırsan, deyirsən ki, bu normal adam idi, nə oldu da? Yəni, nəfsinə tabi olduğu üçün öz səviyyəsini itirir. Amma nə vaxt ki, insan nəfsinə tabi olunur, məsələləri düzgün şəkildə qarşılayır, şəriətin tələb etdiyi formada qarşılayır və onda insanın səviyyəsini itmir və həmçinin yəni Allah qatında da yəni ucalmasına səbəb olur. Və həmçinin bununla yanaşı digər nə qədər yəni misallar gətirmək olar və həmçinin bütün davranışlar, yeri gəlmişkən burada evlilik məsələsidir. Hətta bu ailə məsələlərində də yəni belə işlər var. Çünki elə bir iş yoxdur ki, elə bir davranış yoxdur ki, orada iki zidd tərəf və həmçinin orta yol olmasın. İki zidd tərəf və orta yol olmasın. Yəni, orta yol şəriətin tələb etdiyidir. Amma iki zidd tərəf isə şeytanın istədiyi bir yoldur. Yəni, İbn-i Qayyim Rəhməllah buyurur ki, Allah Teala'nın elə bir əmri yoxdur ki, orada şeytanın iki vəsvəsəsi olmasın. Ya insanı ifrata vardırır və yaxud da təfrit. Yəni, həddi aşmağa yönəldir və yaxud da səhlənkarlığa yönəldir. Və çalışır ki, insan orta yolda qalmasın. İkisi zəlalətdir. İfrat da zəlalətdir, yəni radikallıq da zəlalətdir, səhlənkarlıq da zəlalətdir. Doğru olan, salamat olan orta yoldur. Şəriətin tələb etdiyidir. İndi məsələn evlilik məsələsində burada da həmçinin insan var, ailəsinə çox sərt davranır. Ailəsi ilə çox sərt davranır.
nəfsinin tələb etdiyi formada. Və yaxud da deyir ki, kişilik belə tələb edir. Yəni, biz dədə-babadan belə görmüşük. Arvad başını qaldırmamalıdır. Arvadı sındırmaq lazımdır. Amma başqa bir tərəfdən isə eləsi də var ki, arvadın ipini açıq buraxır. Yəni, arvad nə istəyirsə, bütün istəklərini yerinə yetirir. Tək ki, arvad razı qalsın. Arvadın bütün tələblərində ləbbeyk oldu, hüzurunda hazıram. Amma baxmır ki, arvadın istədiyi düzgündür, düzgün deyil, icazəlidir, icazəli deyil. Bu da problemdir, bu da olmaz. Ona görə nə sərtlik yoxdur, nə də həddən artıq yəni, ipi də açıb buraxmaq olmaz. O Peyğəmbərimiz s.ə.v göstərir, yəni orta yol. Orta yol şəriətin tələb etdiyini. Ona görə buyurur ki, xeyrukum, xeyrukum li əhli və ənə xeyrukum li əhli və sizin ən xeyirliniz öz ailəsi üçün xeyirli olandır. Mən də sizin şəhərinizdə öz ailəm üçün ən xeyirli olanıyam. Ona görə insanın evdə yumuşaq davranması, yumuşaq sözlər deməsi həqiqətən gözəl və yaxşı davranışa aiddir. Çünki Allah Teala buyurur ki, وَعَشِرُهُنَّ بِالْمَعْرُوفِ Yəni, siz gözəl şəkildə davranın, əmr edir. Və gözəl davranışa elə ən birinci insanın yumuşaq danışması, yumuşaq sözlər deməsi, yəni aiddir, hansı ki, öz ailəsi buna daha layiqdir. Çünki hədisdə də Peyğəmbərimiz s.ə.v buyurur ki, اِنَّ فِي الْجَنَّةِ غُرَفَ Cənnətdə elə o otaqlar vardır ki, yura zahiruha min batiniha. O otaqların, o evlərin çölü içərisi çölündən görsənəcək və çölü də içərisindən görsənəcək. Və soruşurlar ki, ya Rasulallah, Allah Teala o otaqları, o güşələri kimlər üçün hazırlayıb və buyurur ki, limən ələnəl kələm, yəni yumuşaq danışanlar üçün və at'amət da'am, yemək yedirənlər üçün və əfşəs sələm, salamı yayanlar üçün və insanlar yatdığı zaman gecə namaz qılanlar üçün. Yəni, burada nə keçir? Yəni, kimlər üçün? Yumuşaq danışanlar üçün. Çünki Allah Teala buyurur ki, وَقُولُ لِنَّاسِ حُسْنَ İnsanlara gözəl söz deyin. Və həmçin digər ayda buyurur ki, وَقُلْ لِعِبَادِ يَقُولُ اللَّتِهِ يَأَحْسَنَ Sən mənim qullarıma de ki, sözün ən gözəlini desinlər. Sözün ən gözəlini desinlər. Yəni, Allah Teala əmr edir ki, sözün ən gözəlini desinlər. Deməli, gözəlini, ən gözəlini. Niyə? İnnə şeytanə yənzəğu beynəhum. Çünki şeytan onların arasını vurur. Yəni, bir sözə görə nə qədər problemlər ola bilər və insanlar küsə bilər və digər problemlərin yaranmasına səbəb olur. Çünki şeytan o sözlərdən istifadə edir. Deməli, o sözlən filan niyyəti var idi, məqsədi filan idi və bu cür məqsədlər ortaya çıxararaq insanların arasını şeytan vurmaq istəyir. Deməli, onun hasılı olmaması üçün insan çalışmalıdır dostlarla, qardaşları ilə danışarkən və xüsusən də öz ailəsi ilə gözəl şəkildə, gözəl söz deməli, yumuşaq danışmalı, yumuşaq davranmalıdır. Hətta Peyğəmbərimiz s.ə.v-dən soruşulanda ki, insanları ən əsas cənnətə daxil edən amil nədir? Və buyurur ki, təqvallah və xüsnül xuluq. Allahdan qorxmaq, təqvalı olmaq və gözəl əxlaqdır. Gözəl əxlaqdır. Halbuki gözəl əxlaq təqvanın içərisinə girir. Təqva onu əhatə edir. Amma yenə ayrıca onun vurğulanması onu bildirir ki, yəni gözəl əxlaq o qədər də önəmlidir, yəni mühümdür. Və həmçinin Allah Rasulü s.a.v. digər hədisində buyurur ki, Lə yəqrah müminun müminə, bir mümin kişi mümin qadına tamamilə nifrət eləməsin, bütövlüklə nifrət eləməsin. İnkərihə minhə xuluqan, radiyə minhə xuluqan axar. Yəni, bir əxlaqından xoşu gəlmədiyi zaman digər əxlaqından xoşu gələr. Yəni, bu qaydadır. Yəni, insan biləndə ki, qadın kamil deyil, ideal deyil, onun müəyyən naqislikləri olmalıdır. Və sən o naqisliklərlə qarşılaşdığın zaman sənin üzərinə düşən nədir? Onun digər yaxşı işlərini xatırlamağın, sənin uşağına baxır, paltarını yuyur, sənin üçün yemək hazırlayır və digər o yaxşı işləri xatırlayaraq, yəni bununla elə bir ki, göz yumursan, bunu unudursan. Amma insan tək o pis işlərə baxarsa, naqisliklərə baxarsa, sözsüz ki, onların həyatı yəni davam etməz. Yəni bunlar onu bildirir ki, həyat güzəşdə getməklə, yola verməklə, bağışlamaqla, insan özünü görməməzliyə vurmaqla davam edir.
Ama yok, insan bütün hırdaçılığa giderse, her bir hataya göre onu çürütmeye çalışarsa, yani onların hiç vakit devam etmez. Yani ideal kadın yoktur. Hatta kişilerden bile ideal yoktursa, kadınlardan nece? Birisi şeyhlerden birine mektup yazır, deyir ki, ben evlenmek istiyorum, ama evleneceğim kadının falan sifatları olmalıdır. Güzel olmalıdır, elmi olmalıdır, ibadet eden olmalıdır. Birçok orada vesileler, sifatlar kaydedir ve şeyh mektubu alır. Ve deyir ki, emme ba'd, sizin mektubunuzu aldım, ama bu istediğiniz kadını cennette tapabilirsiniz. Yani dünyada yok. Yani o tam ideal kadın, yani yoktur. Yani bunların da bilinmesi insana kömək edir. Bilir ki, artık ideal yoktur, yani insan güzəşlik etməlidir, yola verməlidir. Ama çok fazla görsen insanlar özü tələb edir, hakları tam şekilde istəyir ki, her şey elde olunsun. Ama özüne geldikdə isə özü onun hakkını vermir. Hatta İbn-i Hüseyin Rahimullah getirir ki, onları mudaffif adlandırır. Kur'an'da Mudaffifun suresi var. Onlar için hede gelmiştir. Vayl gelmiştir. Allah Teala buyurur ki, Vaylul lil mudaffifin. Vay olsun mudaffiflere. Ellezine izektalu alen nasi yestevfun. Kimdi onlar mudaffifler? Onlar o keslerdir ki, başkasından bir şey aldıkları zaman tam şekilde çekerek, ölçerek alarlar. وَاِذَا كَالُوهُمْ اَوْ وَزَنُوهُمْ يُخْسِرُونَ Özleri başkalarına sattığı zaman ise eskil derler. Yani buyurur ki, yani bu tek algı satkıya yok, bütün davranışlara aittir. Yani özünün hakkını tam şekilde götürür, özü ise başkasının hakkını vermirse bu mutaffif sayılır. وَاِلُوا لِلْمُتَفِّفِينَ Vay olsun mutaffiflere. Eğer vayl gelipse onun şiddetli olmasını bildirir, hatta büyük günah olmasını bildirir. Eğer bir insan öz yoldaşından tələb edirse ki, gözel yani geyinmeli, bəzənməli, ətirlənməli, ama özü ise sigaret iyiyle, üfunet iyi vererek gelirse mutaffif sayılır. Yani özü tələb edir, ama özü ise onu yerine getirmirse mutaffif sayılır. Yani bu hədiyyə artık daxil olmuş olur. Ona göre İbn Abbas radiyallahu anhuma deyir ki, yani necə ki mən yoldaşımın mənim üçün bəzənməsini istəyirəm, mən də onun üçün bəzənirəm. Mən də onun üçün bəzənirəm. Və həmçinin Bəqərə surəsində keçən ayə əsasında deyir ki, وَلَهُنَّ مِثْلُ الَّذِي عَلَيْهِنَّ بِالْمَعْرُوفِ Necə ki, kişilərin qadınlar üzərində haqqı olduğu kimi, qadınların da kişilər üzərində haqqı vardır. Və bu ayə əsasında deyir ki, mən istəmirəm ki, yoldaşımdan bütün haqqları nöqtəsinə kimi tələb edim, sonra ona vacib olduğu kimi mənə də vacib olsun. Yəni, mən artıq tələb etdiyim zaman onu da etməli, bunu da etməlidir. Ondan sonra mənə də vacib olur ki, tələb etdiklərimi onun üçün edeyim. Amma mən tələb etməyəndə, güzəşdə gedəndə onda mənə də vacib olur. Ona görə deyir ki, mən istəmirəm ki, bütün haqqlarımı tam şəkildə ondan tələb edeyim, götürürüm, sonra ona vacib olduğu kimi mənə də vacib olsun. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, yəni özü nümunə idi. Özü nümunədir. Gör nə qədər misallar keçir. Hətta Ayşə radiyallahu anh deyir ki, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem deyərdi ki, mənə iç. Demək içərdim. Sonra mənim içdiyim yerdən özü içərdi. Hətta bir ət yeyəndə dişlədiyim yerdən özü dişləyərdi. Yəni görün, ümmətin Peyğəmbəri sallallahu aleyhi ve sellem yəni bu cür davranır. Hətta bəzən soruşulanda ki, Peyğəmbər sallallahu aleyhi ve sellem nə edərdi, nə ilə məşğul vardı? Ev əhlinə xidmət edərdi. Ev əhli üçün işlərində onlara da xidmət edən onlara yəni kömək edərdi. Amma bəzən görsən insanlar yəni bunu özlərinə sıxışdırmır. Kənarda dostları ilə danışıb gülür. Onlarla mehriban, mülayim davranır. Evə gələndə qaşqabaqlı, sərt gəlir. Elə bil ki, evə polis gəlir. Halbuki yəni ev əhli daha o nəvazişə, mülayim davranışa daha layiqdir. Yəni budur. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin yəni bizə öyrətdiyi hər şey gözəl davranış olmalıdır, amma yenə baxılmalıdır ki, yəni haramlar olmamalıdır. Əgər evdə haramlar varsa, haramlara icazə olmamalı. Çünki Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "Mən min abdin yestər'ihi illahu ra'iyyatan yamutu yawma yamutu wa huwa ghashun li ra'iyyatihi illa harrama Allah alayhi'l cennet." Allah Teala bir kimsəni rəiyyət sahibi edərsə, o öldüyü zaman rəiyyətinə xəyanət edərək ölərsə,
Allah Teala cənnəti ona haram edər. Və Şeyx Hüseyin Rəhməhullah buyurur ki, əgər kişi evdə haramları görüb, haramlardan çəkindirməsə və səhlənkarlıq görüb vaciblərdə ondan çəkindirməsə, artıq bu hədisə düşmüş olur, hədis ona əhatə etmiş olur, Allah qorusun. Yəni, xəyanət, hədisdə keçən qış sözü xəyanət edərək, yəni evdə haramları görüb haramlardan çəkindirməsə. Yəni, çünki ev sahibinin kişinin üzərində düşən ailəsini qoruması, çünki əmanətdir, əmanətin də haqqı onun qorunmasıdır. Və Allah Teala buyurur ki, Ya eyyuhəlləzinə əmənu, qu ənfusəkum və əhlikum nəra. İman gətirənlər, özünüzü və ailənizi oddan qoruyun. Ən əsas insanın üzərinə düşən bu olmalıdır ki, oddan qorunmaq. Yəni, dünyanı yola vermək mümkündür. Yəni, görürsən ki, ağacda yaşayan da yaşayır, çadırda yaşayan da, kirədə yaşayan da hamısı bu dünyanı yola verir. Amma əsas olan, yəni, ahirətdir ki, Allah Teala buyurur ki, oddan qoruyun. Ən əsas olan nədir? Oddan qoruyun. وَقُودُهَا النَّاسُ وَالْحِجَارَ Elə bir od ki, elə bir ateş ki, onun yanacağı insanlar və daşlardır. عَلَيْهَا مَلَائِكَةٌ غِلَاظٌ شِدَادٌ لَا يَعْصُونَ اللَّهُ مَا أَمَرَهُ وَيَفْعَلُونَ مَا يُمَرُونَ Yəni, onun üzərində elə sərt mələklər vardır ki, Allahın əmrinə əslə asi olmazlar və əmr olunanı dərhal yerinə yetirərlər. Yəni, insanın özünü qoruması necə olur? Əməl etməklə olur. Əməl etməsi üçün nə lazımdır? Elm lazımdır. Yəni, bilib əməl etməsi üçün. Əməl etməsi ilə olur. Və həmçində ailəsinin də qorunması əməllə olur və onun üçün də elm lazımdır. Yəni, ya özü öyrətməli və yaxud da onların da öyrənməsi üçün yəni şərait yaratmalıdır ki, onlar da öyrənsin. Və buna görə Həsən-i Basri Rəhimullah buyurur ki, yəni, alimlər uşaqları öz valideynlərindən daha çox sevirlər. Alimlər uşaqları öz valideynlərindən daha çox sevirlər. Niyə? Çünki valideynlər uşaqları dünyanın istisindən, dünyanın soyğundan qoruyurlar, amma alimlər isə onları ahirətin istisindən, ahirətin soyğundan qoruyurlar. Hansı daha çox sevmiş olur? Sözsüz ki, alimlər. Alimlər uşaqları daha çox sevmiş olur, çünki əsas təhlükədən qoruyurlar. Amma bizdə isə uşaqlar üçün dünyasına lazım olan hər bir şey alınır, təmin olunur. İsti vaxtı kondisioner olsun və yaxud da qışda istilik sistemləri, ayaqqabı, paltosu. Amma əsas şeylər təmin olunmur. Halbuki o günün dəhşəti olduqca böyükdür. O gün insan yəni hər bir şeyi fəda verərək qurtarmağını istəyəcəkdir. Necə ki, Allah Teala Məaruz surəsində buyurur, yubassarunəhum, yəni onlar o gün bir-birlərini görəcəklər. يَوَدُّ الْمُجْرِمُ لَوْ يَفْتَد۪ي مِنْ عَذَابِ يَوْمِ اِذٍ بِبَن۪ي O gün insan əzabdan qurtarmaq üçün evladlarını fəda vermək istəyəcəkdir. Ey Rəbbim, evladlarımı cəhənnəmə at, tək mən qurtarım. وَصَاحِبَتِهِ وَأَخِي Və öz yoldaşını, həyat yoldaşını və qardaşını. Yəni, bunları da cəhənnəmə at, tək mən qurtarım. وَفَصِيلَتِهِ لَتِي تُعْو۪ي Ona sığınacaq verən qəbiləsini. Ya Rab, qəbiləmi də cəhənnəmə at, tək mən qurtarım. Və mən fil ardı cəmiyən sümmə yüncü və yer üzərində kim varsa hamısını at, tək mən qurtarım. Yəni, burada alimlər fayda olaraq çıxarır ki, yəni insan hamısının atılmasını istəyəcək ana atasından başqa. Uşaqları, yoldaşı, qardaşı. Halbuki Abbas surəsindən gəlir ki, Yəvmə yəfirrul mərhu min əxi sonra və ummihi və əbi orada gəlir ki, anas, qardaşından, anasından, atasından qaçacaq. Amma fəda vermək keçmir. Niyə? Çünki Allah Teala ona əmr edir ki, onlara yaxşılıq eləsin. Yəni, onu da istəsə biraz da cəzası atmış ola bilərdi və bu baxımdan gətirir ki, anasının, atasının atılmasını o vaxtda insan yəni istəməyəcək. Yəni, o gün nə qədər dəhşətlidir ki, insan hər bir şeyi fəda verərək yəni, qurtarmasını yəni, istəyəcəkdir. Və ona görə də yəni, insanın bugün peşman olması, bugün düşünməsi ona fayda verir. Amma sonraki peşmançı da insana fayda verməyəcəkdir. Hətta Allah Teala digər ayədə Furqan surəsində buyurur ki, وَيَوْمَ يَعَدُّ الظَّالِمُ عَلَى يَدَيْهِ O gün zalim insan iki əlini çeynəyəcəkdir, dişləyəcəkdir. Zalim insan. O günahkar ki, o zalim insan ki,
peşmançılıqdan iki əlini. Yəni bu nəyi bildirir? Həqiqətən axirət peşmançılığının dəhşətli olmasını bildirir. İnsan dünyada peşman olduğu zaman bir barmağını dişləyir. Amma axirətdə isə demir bir barmağını, iki barmağını, bir əlini, on barmağını iki əlini çeynəyəcək. İbn-i Kəsir Rahimeullah gətirir ki, hətta dişləyəcək, biləklərinə qədər yiyəcəkdir peşmançılıqdan. Və xatırlayacaq, düşməsinə səbəb kim olur? Yaxşı yoldaşlar, yaxşı dostlar ona gəlib, yaxşı yerlərə çağırardı, elin məclislərinə, Allahın evlərinə, yaxşı yerlərə, amma pis yoldaşı gəlib ona deyərdi ki, 5 günlük dünyada kef çək. Və bunları xatırlayarlar, peşmançılıq keçirəcək. Və yəvmə yəqdu zalimu alə yədəy. O gün zalim insan iki əlini çeynəyəcək. Yəqulu yə leytəni ittəxəddu məə rəsuli səbilə. Və deyəcəkdir ki, kəşk mən Peyğəmbərin yolunu tutaydım. Yə veylətə leytəni ləm ətdəxil fulənən xalilə. Vay mən halıma, kəşk mən filan kəsi özümə dost tutmazdım. Ləqəd adalləni əni zikri bə'də izcəəni və kənə şeytanu lil insəni xadulə. Artıq bütün bunlar hamısı mənə bəlli olduqdan sonra mənə azdırdı. Və şeytan da belədir, insanı azdırdıqdan sonra yalqız buraxır. Yəni, insanı günaha düşürənədək ona vədlər verir. Yaxşı olacaq, əli olacaq, super olacaq və düşəndən sonra onu buraxır. Və insan da çox vaxt günaha düşəndən sonra peşman olur. Yəni, onun hətta məqsədlərindən də biri insanları kədərləndirmək. Həm günaha düşürmək və kədərləndirmək və üstəlik özü ilə bərabər cəhənnəmə aparmaq. Allah Teala buyurur ki, İnnə şeytan ləkum ədun, fəttəxiduhu ədüvvə. Şeytan sizin düşməninizdir, onu özünüzə düşmən tutun. İnnəmə yəd'u hizbəhu liyəkunu min əshabi səir. Və o özünə tabi olanları cəhənnəm əhli olmağa çağırır. Özünə tabi olanları cəhənnəm əhli olmağa çağırır. Yəni Allah Teala'nın bizə nimətidir ki, düşməni bildirir. Düşməni nə qədər qəddar olmasını da bizə bəyan edir. Necə ki, İbrahim surəsində Allah Teala buyurur, və qalə şeytanu ləmmə qudiyəl əmr. Şeytan, iblis deyəcəkdir. Yəni, bu, iblisin, şeytanın cəhənnəmdəki xütbəsi adlanır. Artıq iş bitdikdən sonra cənnət əhli cənnətə, cəhənnəm əhli cəhənnəmə girdikdən sonra iblis deyəcəkdir. İnna allaha vaədəkum vaədəl haqqı və vaədtukum. Allah Teala isə haqq vəd verdi. Mən də sizə vəd verdim. Ki, Allah sizə haqq vəd verdi, mən sizə elə belə vəd verdim. Fəəxləftukum, mən öz vədimə qarşı çıxdım. Və mə kənə liyə aleykum min sultanin illə əndəəvtukum fəstəcəbtum liyə. Mən sizi nəyə çağırmışdımsa, o işdə mənim heç bir dəlilim, sübutum yox idi. Fələ tələmunu vəlumu ənfusəkum və buna görə məni yox, özünüzü qınayın. Yəni, baxın, iblis nə qədər qəddardır ki, özü ilə insanları cəhənnəmə aparır və cəhənnəmdə də onları daha da ələ salır. Və deyir ki, Allah Teala sizə haqq vəd vermişdi. Və vaədtukum, mən isə sizə elə belə vəd vermişdim, mən də öz vədimə qarşı çıxdım. Və sonra gəlir ki, və mə kənə liyə aleykum min sultani illə ən dəəvtukum. Mən sizi nəyə çağırmışdımsa, o işdə burada iki təfsir gəlir. Mənim ya dəlilim yox idi, sübutum yox idi və yaxud da mənim hökmranlığım yox idi. Mən sizdən kiminsə əlindən tutub içki içirmədim, kiminsə əlindən tutub zinaya aparmadım. Sadəcə vəsvəsəydi, özünüz getdiniz. Ona görə məni yox. Fələ təlumuni və lumu ənfusəkum, özünüzü qınayın. Mə ənə bi musrixikum və mə əntum bi musrixi. Artıq burdan nə siz məni, nə də mən sizi çıxarda bilərəm. İnni kəfərtu bimə əşrəqtumuni min qabl. Mən bundan əvvəl də məni Allaha şərik qoşmağınızda inkar edirdim. Yəni, baxın, Allah-u Teala bu qədər müfəssəl şəkildə izah edir, düşməni bizə tanıdır və bunu da biləndən sonra gələn insan Allahın düşməni olan iblisi və həmçinin öz düşməni olan şeytanı düşmən tutmalıdır. Çünki şeytan, yəni hər bir şeydə çalışır ki, insanlar doğru yolda olmasın, düzgün yolda olmasın və həmçinin onların arasını vurmağa çalışır. İnsanların bir-birinin arasını vurmağa çalışır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, يَيْسَ الشَّيْطَانُ اَنْ يَعْبُدَهُ الْمُسَلُّونَ فِي جَزِيرَةِ الْعَرَبِ Artıq Ərəb yarımadasında və yaxud yer kürəsində şeytan insanların ona ibadət etməsindən ümidini kəsmişdir. وَلَكِنْ بِالتَّحْرِشِ بَيْنَهُمْ Lakin onların arasını vurmaq üçün söz vermişdir. Əsas qabağına qoyduğu məqsəd onların arasını vurmaqdır. Yəni, bunu biləndən sonra insan çalışmalıdır ki, şeytana qapı açmasın.
Və qapını da açılmaması üçün Allah Teala'nın qoyduğu yollar var. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisləri vardır ki, insan necə qarşılamalıdır? Əgər biri söz gətirir, nə etməlidir? Hansı ki, nəmmam söz gətirən, aranı vurmaq üçün söz gətirən hədisə gəlir ki, lə yədxul cənnətə nəmməm. Nəmməm cənnətə girməz. Yəni, bir nəfərdən o birisindən aranı vurmaq üçün söz gəzdirən. Hətta alimlər buyurur ki, nəmmamın etdiyini heç seyirbaz eləmir. Seyirbazın bir ayda elədiyi nəmmam bir gün deyil. O qədər onun yəni işi dəhşətlidir. Və həmçin buyururlar ki, mən nəmmə eləyikə nəmmə aleyk. Bil ki, kim sənə söz gətirirsə, sənə qarşı da söz aparır. Sənə söz gətirirsə, sənə qarşı sözlə başqasına aparır. Sələflərdən birisinin yanına gəlir, birisi deyir ki, filan kəs sənin barəndə filan şey deyir. Və o da deyir ki, əmə vəcədə şeytan rəsulən qayraq, məqəri şeytan səndən başqa elçi tapmadı mı? Şeytan səndən başqa elçi tapmadı o söz gətirmək üçün. Yəni, onlar bu cür sözü kökündə kəsərdilər. Yəni, şeytanın qapısını açmasına imkan verməzdilər. Nə vaxt insan artıq dinləyir və onun səbəbi ilə zənnlərə düşür, deməli, onda artıq yəni, aranın vurmasına və qarışıqlığın yaranmasına səbəb olur. Yəni, səbəb, yəni, sözü düşmən var, düşmənin hilələri də var, amma ondan çəkinmək üçün yollar da var. Yəni, Allah-u Teala kifayət qədər yollar qoyub, əgər o yollardan istifadə olunarsa, yəni, mümkün deyil. Demək, əgər alınırsa, problem bizdədir ki, biz Qurana yox, sünnəyə yox, nəfsimizə qapanaraq əməl edirik. Hətta bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, hədis səhihdir və buyurur ki, bi'sə matiyyəti rəculi zəmu, kişinin ən pis miniyi, yəni məqsədinə çatması üçün ən pis vasitəsi belə deyirlər. Deməli, kişinin məqsədə çatdıran ən pis vasitəsi belə deyirlər. Yəni, insan belə deyirlərin üzərində yəni, hökum qurması nə qədər yəni, fəsadlara gətirib çıxardır. Yəni, bu da onu bildirir ki, Quran və sünnə deyilir, sadəcə Quran və sünnəyə əməl olunmur. Əgər əməl olunarsa, yəni o problemlərin hamısı yəni aradan qalxması mümkündür. Aradan qalxmırsa, deməli, burada açıq aydın, yəni nəfsi söhbətlərin olmasında yəni şək yoxdur. Əgər insan desə ki, nəfs söhbətlər yoxdur, deməli, artıq onda yalan danışmış olur. Çünki sələflər həmişə deyərdilər ki, kim desə ki, mən ixlaslıyam, bil ki, onda nifaq var. Yəni, bu şeylərdən çəkiniblər. Yəni, çünki nəfsin qarışmadığı məsələlər çox azdır. Amma bir var insan onun üzərində davamlı şəkildə olması, bir də var ola bilər müəyyən dəfələrlə sonra ondan çəkinir. Bir dəfə Hüzeyfə radiyallahu anhu gəlir və deyirlər ki, filan kəs var aramızda Osmana, xəlifəyə, Osman radiyallahu anhu-yə ona söz çatdırır. Və Hüzeyfə radiyallahu anh başqa şey demir. Yəni, ki, bir sahabələrin fətvası necə idi? Mailə gəlir ki, yoxdur. Birbaşa deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Lə yədxulü cənnətə qattət. Qattət, yəni nəmmam söz aparan cənnətə girməz. Belə baxanda, Osman radiyallahu anh cənnətlə müjdələnən bir insan idi. Yəni, ona aparılmasında da bir özlüyündə bir problem olmazdı. Yəni, o cür insan olduğu üçün. Hətta ona aparan əgər belədirsə, bu cür hökum verir Hüzeyfə radiyallahu anhu, görünü başqasına necə saranı vurmaq üçün sözlərin gəzdirilməsi. Ona görə, yəni, bu hədislər düzgün şəkildə bilinərsə və yayılarsa, insanlar ona əməl edərsə, inşallah xeyrin, bərəkətin yayılmasına səbəb olar. Yenə qeyd edirəm ki, aradan qalxmaması səbəb nədir? Ancaq nəfsdir. İnsan da nəfsinə tabi oldu, bilsin ki, insan özünü alçaldır və ucalması yalnız nəfsinə tabi olmamasına görə. Necə ki, sələflər, əgər baxsa, İmam Əhməd, İbn-i Teymi Rəhimə Allah və digər alimlər, onların bu gündə yaşanmasına səbəb
əsas səbəb olaraq nəfsləri üçün intiqam almaması olmuşdur. Nəfsləri üçün intiqam almaması. Baxmayaraq ki, onun dövründə, onların dövründə digər alimlər də var idi, amma onların hamısı indi tarixin zibilliyindədir. Yəni, bidət üzərində olan alimlər tarixin zibilliyinə xatırlanmırlar. Amma onlar isə bugün də yaşanır və bugün də onlara rəhmət oxunur. Səbəb nədir? Nəfsləri üçün yəni, intiqam almamalardır. Allah Teala istəyirik ki, Allah Teala yəni, bizi nəfsimizə buraxmasın. Göz qırpımı qədər olsa da nədir ki, Peyğəmbər s.ə.v. hədisində bunu keçir və Allah Teala bizi işləyir, sözün yaxşısına tabi olanlardan etsin. Necə ki Allah Teala buyurur: "Əlləzîne yestəmiûne l-qawla feyettəbiûne ahsana, ulâike'llezîne hedâhumullâh ve ulâike hum ulul-elbâb." O kəslər ki, dinləyərlər və sözün yaxşısına tabi olanlar onlardır ağıl sahibləri və onlardır hidayət üzərində olanlar. Allah razı olsun.